Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Bölmələrimiz tərəfindən ərazidə aparılan dəqiqləşdirmələr nəticəsində Buzluq dağı və ətrafındakı yüksəkliklər Azərbaycan ordusunun nəzarəti altına keçib. Yeni xəbər xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən bildirilib. Çin Xalq Azadlıq Ordusu Silahlı Qüvvələrinin geniş miqyaslı hərbi təlimləri zamanı Tayvan bölgəsində 68 döyüş uçuşu həyata keçirilib. Adanın ətrafındakı ərazilərdə hərbi dəniz qüvvələrinin 13 gəmisi patrol xidməti həyata keçirib. Redaktor Az Interfax istinadən xəbər verir ki, bu barədə Çin mediası Tayvanın hərbi idarəsinin məlumatlarına istinadən məlumat yayıb. Eyni zamanda qurumun saytındakı məlumatda gəmilərin və təyyarələrin Tayvan boğazının orta xətti adlandırılan hissəsini bir neçə dəfə keçdiyi qeyd olunur.